Sərraf müsahibələrinizin birində qeyd etmişsiniz ki, deməzdim ölkəmizdə istedadlı gənc aktyorlar yoxdur. Əlbəttə. Burada olan o deməzdim ifadəsi çox şey ifadə edir. Sizə nə mane olur ki, az da olsa deyəsiniz ki, ölkəmizdə istedadlı aktyorlar çoxdur? Mən indi bugün bunu deyərəm. Əgər o deməzdi sözü doğrudan da məna kəsb eləyibsə, mən o deməzdi sözünü çıxardıram. Bugün Azərbaycanda istedadlı gənclər çox yox, həddindən artıq çoxdur. Sadəcə o istedadlı insanlara şərait yaratmaq lazımdır. Şərait bilirsiniz, düzdür. İndi fikirləşərsiniz ki, hər şey finansla bağlıya, maddiyyatla bağlıya. Bu azdır. Maddiyyat vacibdir, amma çox azdır. İstedadlı gənclərə həddindən artıq kömək, onlara yaşıl ışıq yandırmaq lazımdır. O yaşıl ışıq da geçsin. Əgər doğrudan da istedadı çoxdursa, lap yaxşı geçsin. Kömək eləyək biz də. İstər bizim nəsil, orta nəsil, gənc nəsil, lap yaşlı nəsil. Biz onların əlindən tutub, onları İrəliyə getməyinə kömək eləməliyik. Çünki bizə eləyiblər. Bilirsiniz, ümumiyyətlə bu həyatda hər şey ötür-ötürdür. Sədəf xanım, buyurun. Çox maraqlı gəldi. Bunu praktiki olaraq necə tətbiq eləmək olar? Bunu da düşünür Sədəf xanım. Yəni onlara yaşıl ışıq açaq deyəndə, yaşıl ışıq yandıraq deyəndə praktiki olaraq bunun üçün nə etmək lazımdır ki, o gənclər rahat inkişaf Mən öz sahəmdən deyim. Buyurun. Həmişə gənclərə dəstək olmuşam, tələbələrə də dəstək olmuşam. Tələbələr mənə müraciət edəndə, hətta universitetdə oxuyan tələbələr, mən böyük məmnuniyyətlə onların çəkdiyi filmlərdə çəkilirəm, maddiyyatsız. Çünki, bu məsələn, artıq praktiki tərəfidir, çox maraqlıdır. Mən onlara kömək edirəm və üzümü sizin veriliş vasitəsilə də tutub deyirəm ki, hər hansı bir gənc, bugünə qədər mənə müraciət eləyibsə və bugündən sonra da müraciət eləyəcəksə, mən böyük məmnuniyyətlə onların işlərinə çəkilərəm, dəstək olaram, kömək olaram. Üstə gəl, maddiyyat söhbəti ola bilməz. Niyə? Tələbənin pulu hardandır? Məsəl ki, mən görürəm ki, hərdən tələbəyə qanarar deyirlər. Xeyr, mən qanararı imkanı olan insanlara deyə bilərəm. Mənə əgərləri sərf eləsə çəkilərəm, sərf eləsə, eləməsə çəkilmərəm. Amma tələbədən bunu istəmək olmaz. Tələbə ilk addımlarını atır. O ilk addımlar o qədər kövrəkdir ki, o kövrək insana, o uşaq yeriyəndə necə kövrək olur, qolundan tutmaq lazımdır. Dəstəyin biri budur. Çox böyük istəyir, həqiqətən. Mən bunu həmişə eləmişəm və mən tək deyiləm. Mənim kimi sənət yoldaşlarım çoxdur. Görünürsünüz, bəlkə də eşitməmişsiniz. Çox, məsələn, mənim oğlum da çəkəndə, iş öz institut, universitetdə işləyəndə bizim aktyorlara müraciət eləyirdi. Böyük məmuniyyətlə gəlib çəkilirdilər. Orada maddiyyat söhbəti ola bilməz. Əksinə, elə olurdu ki, gecə səhərə qədər çəkilirdilər, yenə də çəkilirdilər ki, dəstək olsunlar. Şəxsən mən, biraz adını çəksən düz olar. Məsəl üçün, Elçin Elxanlı mənim bugün o ən yaxın dostlarımdandır, tələbə vaxtı. Mən onun işində çəkildim, İnam filmində çəkildim. Çox uğurlu bir film də alındı. Mən təkcə deyildim. Frəngiz Mütəllimova var idi orada, Zemfira Nərimanova var idi. Yəni, öndə olan böyük sənətkarlar idi. Onlar çəkildilər tələbənin işində və çox uğurlu bir işdə. Günün bugünə qədər Elçin mənim dostumdur. Əgər bugün də gəlib desə ki, Səidə xanım, mənim işimdə çəkilərsə, böyük məmnuniyyətlə, çünki çox istedadlı gəncdir və orada pul söhbəti ola bilməz. İndi imkanı olsa, qanarar versə, lap yaxşı. Amma tələbə aktyorlardan, tələbə rejissorlardan, operatorlardan mən maddiyyat söhbəti eləmirəm. Mənim dəstəyim bu ola bilər. Sizi bu sənətdə fədai adlandırmaq olar? Yox, fədai... Mən fədai sözü çox dərin sözdür. O prizmadan indi baxıram, məsəl üçün, qətiyyən əlinizin tərsi ilə itəliyirsiniz ki, tək sənətə kömək etmiş olasınız. Bunun başına, bizə də eləyiblər. Fədai deyirlər də buna, yox. Pərvin, bizə də eləyiblər. Mən bilirsiniz, dublajı necə öyrəndim. Dublaj məktəbi Azərbaycanda yoxdur. Mən dublajı necə öyrəndim? Deməli,
Cəfər Cabarlı adına kino studiya nəzdində dublaj olunurdu. Bugünkü dublajlar yox. Orada bir film bir həftə, 10 gün, hətta bir ayda çəkirdi. Baxırdı filmin səviyyəsinə, dərəcəsinə, yəni onun loru dildə deyirsə ağırlığına. Bugün bir günə bir dublaj. O dublaj deyil, o səsləndirmədir, o tamam başqa bir şeydir. Amma onun da keyfiyyətli olanları var. Məsəl üçün, mən Yusif Peyğəmbər filmini götürürəm. Çox hələ həmin o dediyiniz kimi, o da bir günə, bir aya mı, neçə serial da axı o da. Məsələn, çox uğurlu iş sayıram bunu. Orada Həmidə xanımın, sonra Elşən Rüstəmovun qiymət səsləndirməsini, onun o filmə dəyər verməsini, yəni o səs tembirlərinin dəyər verməsini, bütün bizim Azərbaycan tamaşaçısının zövqünə oxşayan bir dublaj filmi olması, filmin öz, necə çəkilib, o öz yerindədir. Mən onun səsləndirməsindən danışıram. Çox uğurlu idi. Hə, o, mən gedirdim, otururdum, baxırdım. Orada kimlər var idi? Əli Zeynalov var idi. Məşhur dublaj eləyən, gözəl səs tembirinə malik bir insan. Leyla xanım var idi. Frəngiz Şərifova. Əli Zeynalov Fuad müəllimində müəllimi olub. Bilirsiniz, Fuadın müəllimi necə ola bilər? Yəni, institut illərində. Həm institut illərində, yox, institut illərində, belə ümumi. Ola bilər ümumi, böyük sənətkarlar, hamısı bizim müəllimimiz idi. Hamısı bizim müəllimimiz idi. Biz, çünki niyə? Öyrənirdik, götürürdük, suallar verirdik, cavablandırırdıq bizi maraqlı olan. Çox belə böyük bir yaradıcılıq atmosferası var idi. Həmin o dublajda mən otururdum. Elə vaxt olurdu ki, mən günlərlə otururdum, qulaq asırdım, öyrənirdim. Və günün bu gününə qədər müşahidə eləyirdim. Hərdən görürsən, çağırırdılar. A, burada bir dənə balaca bir səs çıxar, burada bir cümlə deyinə. Elə, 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 gəldim mən, artıq dublajdan indi başladıq. Artıq mən böyük filmləri dublaj elədim. Hətta 8 yaşında uşağı yazdım. Heç mənim oğlum ya qohumum, evinin içində olanlar bilmirdir ki, bu mənəm. 8 yaşında uşağı mən dublaj eləmişəm. Hə, yəni, öz səs tembrimi dəyişərək onu dublaj eləmişəm və maraqlı da bir film alındı. Siz orada olarsınız, maraqlı alınmayacaq. Bunu xanım, siz deyirsiniz. Səhnəyə çıxanda Səidə xanım xoşbəxt olur. Ən ümdəsi həyəcanlı oluram. Bilirsiniz, səhnəyə çıxmamışdan əvvəl hər bir aktyor həyəcan keçirdir. Bu, bilirsiniz. Bir də mən dualar eləyirəm ki, səhnədə sözlərim yadımdan çıxmasın, o anlıq olan şeylərdə, o mənə məxsusdur. Və çox zamanda tamaşa səhnəyə çıxmamışdan qabaq mən yeriyirəm, o başa gedirəm, bu başa gəlirəm səhnənin arxasında. Bir dəfə mən fikir verdim ki, sən demə mən tək deyiləm. Başqa aktyorlar da belə eləyirlər. Bu, bilmirəm, həyəcanı daxildən çıxartmaqdır, ya hazırlıq prosesi gedir, bilmirəm. Bircə bizim bir türk əsərimiz var idi, Bəhram Osmanov qoymuşdu, Uçqun tamaşası. O Uçqun tamaşasında bütün iştirakçılar səhnədə olurdu. Elə bilin ki, 2 saat yarım tamaşa gedirdisə, 2 saat yarım bu, hətta antrakt olanda, fasilə olanda da biz səhnədən çıxmırdıq. Yəni, biz ancaq səhnədə idi. Onun həyəcanı, onun gərginliyi, təsəvvüzə gətirirsiniz, aktyor da bu nə deməkdir. Bilirsiniz, insanın ömrünü də alır, belə şeylər. O gərginlik. Əgər mənim bugün axşam tamaşam varsa, o gün mən həyəcanlıyam. Hətta axşamdan, dünənin axşamından həyəcanlıyam. Yəqin bu sizdə də var. Bu təbii bir şeydir, bu yaradıcılıq atmosferasıdır. Bilirsiniz, hətta yeməyimə də mən o günləri heç yerə gedmərəm. Çünki axşam tamaşam var. Sırf özümü o tamaşaya hazırlayıram. Və onun gərginliyini, onun o, necə deyim, məsuliyyətmi deyim, çox böyük bir hissdir o. O hissi tamaşaçı hiss eləsə, valla bizim əməyimizin dəyəri qiyməti olmaz. Həqiqətən də sizin əməyinizin dəyəri qiyməti yoxdur. Sizin özünüzün də dəyəriniz, qiymətiniz çox yüksəkdir. Çox sağ olun. Səidə xanım, məsələ bilirsiniz nədir? Mən bayaq qədər
ifadəsini istifadə edin. Fədai ifadəsini fədai. İstifadə edin. Məsələ burasındadır ki, indiki gənc aktorlara, seriallarda çəkilən, tamaşalarda oynayan aktorlara fikir verəndə sizin qədər çox titiz, çox əsə-əsə yanaşan insanlar azdır. Məsələ burasındadır ki, məsələn, axşam tamaşası varsa, gün ortaya qədər serialda oynayacaq, axşam həmin tamaşaya iştirak edəcək və yaxud da ki, gecə səhərə qədər serialında çəkiləcək, səhər həmin günün səhərinin axşamı tamaşada oynayacaq. Bu, çox şeyi qurban verməyə tələb edir. Sosial rifaha təsir göstərir. Düzdür, insanlar qazanmalıdır da. Aydın məsələ. Əslində, bəlkə də elə aktor bugünkü olduğu kimi olmalıdır. Siz sadəcə çox həssas yanaşmışsınız. Siz sadəcə çox qiymət vermişsiniz. Özünüzü çox fəda etmişsiniz. Yoxsa elə aktor sizin kimi olmalıdır? Mənim kimi olmalıdır. Bircə aktor sənəti deyil. Əgər bugün yaradıcı biz yaradıcı insandan və yaxud da ki, teatr sahəsindən, kino sahəsindən danışırıqsa, yaradıcılıq hər yerdə var. Bu studiyada oturan insanlar, operatordur, sizsiz, bunlar da yaradıcı insanlardır. Bəlkə də məndən müsahibə alırsınız da, siz məndən çox həyəcan keçirdirsiniz ki, görən Səidə xanımın istəyinə, onun, yəni, mən elə suallar hazırlamalıyam ki, ondan istədiyimi ala bilərəmmi? Bax, sizin həyəcanınız bugün hal-hazırda məndən çoxdur. Siz olduğunuza görə bəli, həyəcanın lazımından daha yaxşı. Olmayın, mən həyəcanı əksinə istəyərdim ki, götürüm. Amma bu mümkün deyil, mənim deməyimlə deyil, o sizin içinizdə oturub. Ona görə mən həmişə bütün insanlara gözəl bir söz arzulayıram, qəlbi rahatlığı. Bunu mənim ən yaxın bir rəfiqəm, belə bacı kimi bildiyim bir insan Həcər xanım mənə tövsiyə eləyib. Müəllimədir, dil ədəbiyyat müəlliməsi. O mənə həmişə deyəndə ki, Səidə xanım, sənə qəlb rahatlığı arzulayıram. Baxın, bu sözün altında elə rahatlıq var ki, əgər o rahatlıq mənim içimdə 10 dəqiqə olsa, mən dünyanın bəlkə də xoşbaxt insanı olaram. Mən rahat insan deyiləm. Zatən, düzdür, istəməzdim mövzumuz fəlsəfəyə tərəf axıb getsin, amma zatən qeyd olunur ki, bu dünyada onsuz da rahatlıq yoxdur. Bu dünyada rahatlıq axtarılmayacaq bir şeydir. Çünki ola bilər, ola bilər. Bunu dərindən düşünəndə sizin sözünüzə necə deyərlər, söykənərək demək istəyirəm ki, amma çox gözəl hissdir. Çox gözəl hissdir, qəlb rahatlığı. Bunu hansı hallarda yaşayırsınız? Bizimlə bölüşə bilərsiniz. Məndə çox nadir hallarda bu olur. Mən təbiətlə təmasda olanda bunu yaşayıram. Xüsusən də dənizə baxanda. Qəlbim rahat olur. Bilmirəm, indi siz belə bir şeylə rastlaşmışsınız. Dənizə baxanda beyin elə bir silinir, ağ vərəqə dönür, heç nə yazılmır o vərəqdə və orada rahatlıq tapırsan. İstəyirsən nəsə deyəsən, istəyirsən belə nəsə fikirləşəsən, gəlmir. Bilirsiniz, olar məndə bölüşüm fikrimi, çünki dənizə baxdığım zaman məndə belə bir hiss yaranır ki, mən sanki sonsuzluğu izləyirəm. O da məni axırda aparıb çıxardır ki, mən sadəcə ümumilikdə kainatı izləyə bilərəm. Çünki kainat da sonsuzdur deyirlər, daha bir sonu yoxdur. Dənizə baxdıqca sonu yoxdur, görmürsən, çərçivələri yoxdur. Hı-hı. Kainat da çərçivəsizdir. Həmin o çərçivəsizliyi alır aparır insanı, hı-hı, onun ağuşunda artıq heç nə fikirləşməyə ehtiyac olmur, itib batırsın. Görünür bunu da Allah Taala insanlara vasitə kimi verib ki, qəlb rahatlığı tapsınlar, beyin rahatlığı tapsınlar. Amma sizin bu danışığınızdan mən onu deyə bilərəm ki, bizim sənət də belədir. Sonsuz fəzaya bənzəyir. Gedirsən, yəni bu istedadın tavanı yoxdur. Gedirsən, gedirsən, baş vurursan, görürsən ki, hə, gedir, hələ də gedir. Baxın, istedad, məsəl üçün, filmlərə baxaq da, elə Hamlet filmini götürək. Kozuntsevın Hamlet filmi, deyirlər ki, axırıncı ən gözəl çəkilmiş Hamlet filmi Kozuntsevındır. Amma başqa teatrlarda, düzdür, biz indi çox təəssüflər olsun, dünya teatrından biraz xali deyilik. Yəni, ancaq efir vasitəsilə, YouTube vasitəsilə belə baxırıq da.
Mən elə olub ki, festivallarda çox olmuşam. Shakespeare'in bir tamaşası var. 12-ci gecə komediyada. Bizim teatrda da o vaxtı ilə çox gözəl qoyulub, Ədil İskəndərovun tamaşası olub, Hökmə xanım oynayıb, Leyla xanım oynayıb, Barat Şəkinska, yəni çox böyük aktyorlar oynayıb. Deyirdilər ki, ən gözəl tamaşalardan biridir. Amma biz 2006-cı ildə İstanbulda festivalda olduq, dünya festivalı idi. Xəzər dəniz sahillərinin, ölkələrinin festivalı, belə bir adı var idi təxminən. Orada biz, hələ türklər özü qoymuşdu, eksperimental teatr gənclərdən ibarət. 12-ci gecəyə baxdıq. Mən günün bugününə qədər o tamaşa haqqında böyük məmuniyyətlə danışaram. Mənə elə gəldi ki, 12-ci gecənin piki o tamaşa idi. Bəlkə indi ona, yəni ona görə deyirəm ki, bu sənətin zirvəsi yoxdur, sonsuzdur. Nə qədər gedirsən səni aparır, okeanın dibinə qədər. Səidə xanım, gözəl aktrisalarımızdan biri ilə söhbət zamanı onun da fəaliyyətinin böyük bir hissəsi tamaşalarla bağlıdır. Gülzar xanımla söhbət edir. Aa, Gülzar. Elxan Cəfərovun yoldaşı Gülzar xanımla. Mənim simpatiyam da o xanım. Mən də onun simpatiyasıyam. Siz də onun simpatiyasısınız. Biz diyər yəqin ki, bu verilişi. Gülzar xanım qeyd edirdi ki, mənim tamaşalarımda hər dəfəsində çalışıram ki, əvvəlki oynadığım eyni rol olsa belə, əvvəlki pozisiyasından, əvvəlki jestikasından, indi onun aktyor bilimi fərqli olsun. Eləmək olarsa, siz deyərsiniz, mütləq şəkildə fərqli olsun. Adi bir cizgi də olsa, mütləq şəkildə fərqlənsin. Sizdə bəs necə olurdu? Belədir. Bu, istəsəm də mən eyni-eyni oynaya bilmərəm. Əgər bunu mən belə canla başla çalışsam da, bu mümkün deyil. Bugün oynamışsan, sabah fərqli olmalıdır. Ya yaxşı olmalıdır, ya da hardasa biraz axsamalıdır. Amma yaxşı olsa və onun üstünə gəlsə, hər dəfə yaxşı, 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 bu sənətin zirvəsidir də. Mən də istəmərəm heç vaxt. Bu tərəfdən də sonsuz olduğu. Bəli. Bəli, sonsuzdur. Mən özüm də istəmərəm və bu mümkün deyil. Çünki andır. O anı ikinci dəfə yaşamaq olmur. Tamaşanı da elədir. Bu tamaşanı oynadınsa bugün, sabah onu eynən o cür hisslərlə oynamaq mümkün deyil. Səidə xanım, rollarda oynadığınız rollara xüsusi bir kübarlıq, xüsusi bir əda qatırsınız. Bəs daxili aləminizdə necədir? Yəni, həmin o daxildəki Səidə xanımda kübarlığını müzakirə eləmirəm. Həmin o əda inandı, həmin o biraz o rollarda olan hikkədən Səidə xanımın daxilində də var. Bu da mənə illər qazandırdı o hikkəni. Yəni, illər gəldi həyatın çətinliyi, ətrafımdakı insanların çətinliyi, gördüyüm işlərin, biraz da sağlamlığım, ətrafımda olan insanların mənə münasibəti o hikkəni gətirdi. Amma heç istəmərəm o hikkə məndə olsun. Və çalışıram ki, o hikkəni mən qovum. Bir də münasibətdən də çox şey asılıdır. Məsələn, bir də görürsən ki, elə insanlara rast gəlirsən ki, istər savad tərəfdən, mən ancaq bunu yaradıcı adamlara aid edirəm. Elə mənə münasibətlər, ya elə təkliflər, elə nə, onda hikkə yarana bilər məndə. Amma mən insanları çox sevirəm və insanlara da çox gözəl münasibətim var. Çalışıram qəlb qırmayım. Çünki qəlb qırmaq dünyada ən böyük günahdır. Mən bilmirəm, bəlkə sizin bu indi danışıqlarımızda ürəyinizi qırmışam, nəsə bir söz demişəm. Bilmirəm. Səidə xan, bunu tam səmimiyyətimlə deyirəm. Mənim üçün sizinlə müsahibə eləmək həqiqətən çox böyük şərəfdir. Çox sağ olun. Təşəkkür eləyirəm. Çox sağ olun. Çizgi filmlərindən sualım var sizə. Verin. Bəli, bəli. Çizgi filmi səsləndirmələri digərlərindən fərqlidir sizin üçün. Yəni, yox, fərqi odur ki... Bu uşaqlar üçün hazırlamağınız sizdə bir başqa bir avu-hava, ovqat yaradır? Yaxşı ovqat yaradır. Aha. Bu öz yerində. Amma mən sizə deyim ki, cizgi filmlərini səsləndirmək çox çətindir. Bəli, uşaq filmləridir, cizgi filmləridir. Çünki düşünürsən ki, buna uşaqlar baxır. Uşaq psixologiyası, uşaq düşüncəsi çox fərqlidir. Biz o səviyyəyə emmirik,
Əksinə onu qaldırmağa çalışırıq. Çünki onlar günü-gündən böyüyürlər axı. Düşüncəsi də böyüyür, təfəkkürü də böyüyür. Biz onları əksinə, məsələn, uşaqla mən heç xoşlamıram, çox zaman rast gəlirəm. Uşaqlarla çalışırlar uşaq dilini, dillərinə əzə-əzə danışmaq. Mən şəxsən, mənim oğlumun, nə bilim, neçə aylıq, mən ona böyük kişi kimi danışırdım. Və evimdə də elə münasibət var idi. Ümumiyyətlə, uşaqla, uşağa böyük kimi yanaşmalısan ki, o özünü daha qürurlu, daha özünə inanç, mütləq, o şəxsiyyətdir. Mütləq, o şəxsiyyəti, o özü də dərk eləməlidir və öyrənməlidir özünü şəxsiyyət kimi bu cəmiyyətə yararlı olmağından. Mən insana demirəm ki, mənim indi bu pedagogikadır, yəni mən də oxumuşam, bilirəm ətrafımdakı insanlara münasibətimdən, bilirəm ki, uşağa münasibət düzgün olmaq birinci sevgidir. Onu sevdiyini bilməlisən ki, o dəyərlidir, sən onu o dəyərinə görə sevirsən, o sənə lazımdır. Neynəsə də, uğursuz olsa da, ola bilər uşaq məsəl üçün müəyyən məqamlarda uğursuzluğa düşər ola bilər. Bəli, çox danlamaq lazım deyil. İlmana gedirlər uşaqlar, müəyyən imtihanlara qatılırlar, musiqi yarışmalarına, aktorluq yarışmalarına, səhnələrə çıxırlar. Bəli. Uğursuz ola bilər. Amma birinci növbədə ona dəyəri hiss etdirmək məsəl üçün. Baxın, adi bir şey deyək, hamımızın bildiyi bir sözdür. Tutaq ki, bir insana deyirsən, sən pissən, sən uğursuzsan, sənin heç bir hərəkətin həyata heç xeyir gətirmir sənlə. Bunu deyə, doğrudan da o deyir, insana o qədər təhqir eləyirsən, tənqid eləyirsən, o daha da pis olur. Əksinə, qol qanat vermək lazımdır da, indi loru dilində deyək də. O qol qanat nədən ibarətdir? Xırda bir işi tərifləmək, sonra onun özünə sübut elətdirməlisən ki, sən dəyərlisən, sən bacaracaqsan, sən bu cəmiyyətə lazımlısan. Bəs bizim, şükürlər olsun ki, bizim valideynlərdə bu var. Çox zaman mən kənd yerlərində də görürəm də, uşaqlara elə böyük işlər verirlər ki, düşsən bunu bacaracaqsan, doğrudan da o bacarır. Bax, çox düzgün tərbiyədir. O tərbiyə o demək deyir ki, günlərlə otur, saatlarla nəsiyyət ver, bunu elə, onu elə. Xeyr, insana nəsiyyət verəndə daha da pis olur. Sən nümunə ola bilirsən, sizə ol. Amma nəsiyyət vermə. Bir də məsləhət. Siz, Pərvin, məndən məsləhət istəsəz, mən sizə məsləhət verərəm. Yoxsa deyərəm ki, ay Pərvin, bax bunu belə eləsən daha yaxşı, bunu belə, o siz onu qəbul eləməyəcəksiniz. Etika nöqtəyi nəzərdə mənə qulaq asacaqsınız. Özə ədəbərkanla qulaq asacaqsınız. Amma öz bildiyinizi eləyəcəksiniz. Ona görə mən niyə ağzımı yoruram və özümü niyə hörmətdən salıram? Yaxşısı budur ki, deyir, o hadisəni bıraq, öz axarına axsın və harada irişsə, tutaq ki, çaydır. Bir kötüyü bıraxmısan içinə, o gedib haradasa, özünə bir yer tapacaq, o yerdə də dayanaqlı olacaq, onun stop nöqtəsi oradır. Ona görə onu ailəm nəyləsə itəliyəsən, nəyləsə göndərəsən, xeyr, özü öz yolunu axtarıb tapacaq. Olubmu ki, heç küsürlü tərəf müqabiliyində rol oynamalı olarsınız? Olub. Mən ümumiyyətlə heç bir insandan küsmürəm, amma bir aktrisa var idi, onunla aramızda münasibət olmuşdu, nəsə. Onunla mən tərəf müqabil olsam da, səhnənin heç bir ona dəxli yoxdur. Qucaqlaşmışıq da, öpüşmüşük də səhnədə, amma səhnədən düşən o mənim şəxsi inciliyimdir, onu mən açıqlamaq istəmirəm, o başqa şeydir. Amma səhnənin bura heç bir dəxli yoxdur. Profesionallıqla bunu tələb eləyir. Profesionallıqdan da başqa, insanlıq da bunu tələb eləyir axı. Səhnəyə çıxdın, sən aktrisasan, sən artıq oynadığın obrazsan. Səhnədən düşdün, səhidəsən. Səhnədə o qədər rollar oynamışıq ki, onlardan biri insan taleləri yaradırıq, insanın psixologiyasını. Ümumiyyətlə, aktor sənəti çox çətin bir sənətdir. Başdan ayağa fəlsəfədir. Bax, onun o fəlsəfəliyinə varmaq üçün
Çox mütahili eləmək lazımdır. Xarici ədəbiyyat oxumaq lazımdır. Niyə? Çünki bugün sən xarici rollar oynayacaqsən də, xarici dramaturqların əsərlərində onun mənşəyini bilməlisən. Mənşəyini, adi bir şey. Tutaq bu fincanı necə götürürlər və quruluşdan da, məsələn, iqtidai icma quruluşundan əgər nəsə bir rol oynayırıqsa, onu belə ədəblə, ərkanından götürüb bu suyu belə içməyəcək ki. Yəni, o quruluşun öz köbutluğu var da, bax, o köbutluğuna. Yəni, mən indi xırda-xırda nüanslar deyirəm də, çox zaman bizdə, indi bu günləri bizdə ancaq söz deyirlər, məsələn, mən heç bu barədə danışmaq istəmirəm. Bugün biz burada sırf professionalizmdən danışırıq. Hər şeyin yaxşısını biz tamaşaçıya çatdırmalıyıq. İfrat dərəcəsində olduğunu çatdırmaq lazım deyil. Neyindir tamaşaçı? Oturub ekran qarşısında, istəyir ki, yaxşı bir qulağı yaxşı söz eşitsin, yaxşı münasibət görsün, insanlarla münasibəti necə qurmaq lazımdır, onu öyrənsin də. Yoxsa bu ifrat dərəcəsinə gələn sözlər, hərdən də baxırsan, milli mentalitetə heç uyğun gəlmir. Mən fikirləşirəm, ya Rəbbim, bu insanlar Azərbaycanda yaşayır, mən inanmıram. Danışıq tərzlərinə görə? Yox, hərəkətlərinə görə də. Yəni, insan nə qədər bir-birini təhqir eləyər? Bu mümkün deyil. Gülüş yaradar. Gülüş yaratmır onlar. İnsanın daxilində ikrah hissi yaradır. Fikirləşirsən ki, ya Rəbbim, belə insanlar var. Var, var, çox azdır. Biz o azı niyə qabardırıq? Gəlin yaxşılığı. Görün bizim bu 44 günlük müharibədə nələr baş verdi. Hərdən YouTube-da görürəm, o xırda-xırda o şəhidlər də olur onların içində. Allah onlara rəhmət eləsin. Allah qazilərimizə can sağlığı versin. Onları görürəm. Bir-birinə zarafatlar eləyirlər. Nə qədər təmiz, nə qədər gözəl. Bax, həmin o zarafatlardan bu niyə biz çatdırmayaq? Belə, bilmirəm, başa sala bildim sizi. Özü bu günləri qələm əhli çox az yazır bunlardan. Bilmirəm, nəyi gözləyirlər. Təlabat məsələsində gətirmək istəyirəm. Yəni, təlabat nəyədirsə? Nəyədir təlabat? O da satışa çıxarılır. Bugün tamaşaçı deyir ki, tamaşaçı demir. Müəyyən rejissorlar, prodüserlər, o gündəndə olan aktyorları çağırırlar, film çəkirlər və hərdən görürsünüz ki, çox məşhur, çox tanınmış bir aktyoru da çağırırlar. Bax, fikirləşirsən ki, mən getmirəm. Tutaq mənə çağıranda mən getmirəm o filmə, filmlərə daha doğrusu. Amma niyə getmirəm? Sabahları tamaşaçı inanın səmimiyyətimə, o reyting deyir, filan aktor reyting yığır, bax bunu çağırırıq, bu kasıbı aktordur. İnanın, yox. İnanın, yox. Bugün tamaşaçının zövqünü körlayan filmlər elə bir ki, kütləvi hal alıb. Bəsdirin də. Bəsdirin. Çəkməyin, bu gələn cavanların, gələn o uşaqlar ki, böyüyür, olan zövqünü, kino zövqünü körlamayın. Bu cinayətdir. Mən bunu cinayət adlandırıram. Bizə ötürüblər, mən bu sözü çox tez-tez efir vasitəsilə çatdırıram. Bizə ötürüblər, biz də ötürməliyik. Sabah gələcək nəsil deməsin ki, siz bizə nə ötürdünüz? Bizim ixtiyarımız çatmır. Çünki elə zövqlü tamaşaçılarımız var ki, mənim ətrafımda olan insanlar da. İndi o 5 nəfər, 10 nəfər, onların zövqünü, bax, həmin o filmlər, o, nə bilim, ideyası olmayan, oyun tərzi çox aşağı səviyyədə olan senarilərdən danışmıram. Gətirib bu günləri tamaşaçının zövqünü nə dərəcəyə çatdırıblar? Cinayətdir. Nə qədər seriallarda oynamırsınız? O da var. O da var. Mənə məsəl üçün bir dəfə bir zəng oldu. Onlar deyim. Təbii. Bir zəng oldu. Zəng olmadı. Hətta yazmışdılar ki, sabahları saat 11-də sizi gözləyirik filan yerdə və sizin çəkilişiniz olacaq. Və sözləri göndəririk sizə. Mən onu oxudum. Mən ölmədim, böyük şeydir.
Mən infarkt olmaq dərəcəsinə gəldim ki, bu nə münasibətdir? Tanımadığım bir insan mənə yazır və məni dəvət eləyir. Axı, indi o öz dostunu, töksü də yazıb göndərir. O öz dostunu çağıra bilər, yoldan keçənə deyə bilər. Amma mənə bu böyük bir təhqir idi. Mən də götürdüm, zəng elədim. Aydın məsələdir, həmin o hikkə, o mənim gözümü kan tutdu. Ona mən yaxşı sözlər dedim. Amma təhqir eləmədim. Olan şeyləri dedim ki, bəsdirin. Sizin ixtiyarınız yoxdur. Bugün Azərbaycan kinosunu dırnaq arası demək olarsa, kinosunu bugünə qoymağı. Kimsiz? Necə? Nə çatmır? Bayaqdan dediklərimiz. Profesional. Baxın, bugün... Kim? Rejissor çatmır, senarist çatmır, deyim sizə. Azərbaycanda çox böyük, özüm aktrisi olduğuma görə demirəm, çox böyük aktor potensialı var. Sadəcə bunları tanımaq lazımdır, bunları bilmək lazımdır. Bax, Vaqif Mustafayevdən danışaq. Mənim kino səhifəmi, mən bugünləri böyük bir qüdrətlə deyirəm ki, Vaqif Mustafayev açdı. Mən filmlərə çəkilmirdim. Bircə mən deyildim ki, mənim kimi gözəl, göyçək, cavan qızlar idi. Çağırırdılar başqa studiyalardan, yəni SSRİ studiyalarından çəkirdilər. Biz qalırdıq belə. Yəni, indi bizim kino nə yaxşı Vaqif Mustafayev məni kəşf elədi. İlk işim mənim onunla Mozalanda olub, balaca bir işidir və Mozalandan sonra mən getdim də. Yəni, bu... Fransız? Yox, Fransızdan da qaba. Yaramaz. Yaramaz, sonra Fransız, sonra yerlə göy arasında, sonra yoxlama, milli bomba. Heydər Əliyev haqqında çəkilən iki filmin ikisində də çəkilmişəm. Yəni, Vaqif müəllim nə çəkdi? Ay Allah, şükürlər olsun ki, bu insan məni kəşf elədi. Bax, bu lazımdır. Rejissorlar aktyorlarla işləmək istəmirlər. Mənim bilmədiyim cəhətləri Vaqif müəllim mənə dedi ki, səndə bu var. Ona görə məni filmlərə çəkdi. Və filmlərdə də mən bir başqa bir yönümdə tamaşaçıya çatdırıldım. Nə Pərvin? Fransız filminlə bağlı bir sualım var idi, hazırlamışdım. Buyurun. Ritorik sualdır. Buyurun. Həmin Fransız filmində bir meyxana səhnəsi var. Hə, Ağa Sadıq. Ağa Səlim Çıldaq. Orada Yaşar Nuriyə həmin o səhnə ləzzət verir. Meyxana dinləmək. Bəli. Və bir proses var orada. Gəlir sizin qarşınızdan keçir. Biz qışqırırıq. Qapını bağlamaq istəyir. Buna görə siz qışqırırsınız. Niyə görə qışqırırıq? Nəyə görəsə o qədər yox, amma... Kişilər özlərinə ləzzət verən şeyləri niyə qadınları çəkindirməyə çalışırlar? Mən ona elə deməzdim. Aha. Mən daha başqa cür deyərdim. İlk dəfə Ağa Səlim Çılda, bilirsiniz ki, o vaxtı meyxana qapanmış bir şeydi. Ancaq toylarda, yəni çox gizlin biridir. Efirə ilk dəfə Ağa Səlim Çıldağı Vaqif müəllim də dəvət elədi. Və həmin vaxtdan da meyxanaya elə bir ki, işıq açıldı. Ondan sonra meyxana, elə Vaqif müəllimin bütün filmlərində meyxana ustadlarının çıxışları var idi. Məsələn, yerlə göy arasında Ağa Kərim, Ağa Musa. Onları dəvət elədi, bizi ilə meyxana deyirdilər. Mənə elə gəlir ki, meyxanaya işığı birinci Vaqif Mustafaya başladı. Efirə. Və sonralardan da bilirsiniz ki, Heydər Əliyə bizim ulu öndərimiz Ağa Səlim Çıldağı dəvət elədi. Mənim 70 illik yubiley nə idi? Onun dəvət elədi, yox. Ağa Səlim Çıldağın yubileyində nəsə ona gözəl sözlər dedi. Və ondan sonra elə bilin ki, meyxana işığı açıldı efirlərə, radiolara, yəni böyük bir səhnələrə çıxdılar bunlar. O filmdə mən ona elə başa düşürəm. O qapını bağlamağı, meyxanaya qapı bağlanır, qadınlar qışqırırlar. Mənim aləmimdə bu belədir. Yəni, meyxananı qapatmaq olmaz. Çünki ora mən təkcə meyxanaya dinləmək istəyirəm. Sizin dediyiniz fikir də mənə çox maraqlı gəldi.
Mesela ben düşünmemişim bunu. Ama çok maraqlı geldi. Fransız filmi çok maraqlı. Hakikaten. Festival filmlerinden. Hayır. Hiçbir festivala gitmeye. Niye? O bilirsiniz o dövrdə cəmi 8 günə çəkilib o film. O dövrdə bədii televiziya filmi kimi deyim, valla nə deyim. Sonradan o təzdən səsləndirildi. Gərək mən bir dəfə Vaqif müəllimdən soruşum. Sözün düzü mən bilmirəm. Amma festivallara o getmədi. Hər bazar gününü artıqsız 20 ildir ki, çünki bayaqlar siz qulağa xoş gəlməklə bağlı danışırdınız. Gözə xoş görünməklə, qulağa xoş gəlməklə bağlı. Hər bazar günü 19:30-da artıq 20 ildir siz. 21 il oldu. Bəli, bizim qulaqlarımıza xoş gəlirsiniz. Özür ifadə edəmək olar. O, əla. Qulaq verilişində. Bəli. İndi, burada təşbihləri daha çox eşidirik biz. Yəni, həmin veriliş demək olar ki, həm qulaqda demək olar, təşbih çeşməsi də demək olar. İndi, biraz belə ona... Biz qulaq elə gözəldi. Qulaq gözəldi. Çox gözəldi. Siz o qulaq haqqında danışın da bizə. Danışım da. Mən deməli 21 ildir Məhliqə xanım dünyasını dəyişəndən sonra çox fikirləşdilər ki, kim bu verilişi aparsın. Eşitdiyimə görə diktorlara müraciət olundu. Nəsə gəldilər mənim üstümdə. O da İlham Əskərov və Tahir Talıblı, Əhməd Oğuz. Allah rəhmət eləsin onlara. Tahir müəllimə də can sağlığı versin. Bugün bulağı yazan Tahir Talıblıdır. Hə, bu insanlar məni təsdiq elədilər, mən çox qorxurdum. Niyə görə? Məhliqə xanım, özü bulaq verilişi bilirsiniz necədir? Hər evdə səslənən bir verilişdir, uşaqdan böyüyə kimi. Bu verilişə qulaq asırdılar, çünki hamının evində balaca bir radio var idi. O radioda sönmürdü. Bütün günü işləyirdi, bulağın bazar günü 19:30-da da ona bulaq dili ilə desə dinşək kəsilirdilər. Görün nə gözəl sözdür. Dinşək, yəni qulaq asmaq. Dinşək kəsilirdilər. Ona görə o veriliş xalqın ruhuna daha belə deyə də güclü bir ifadədir. Yəni dinşək kəsilmək, diqqət kəsilmək, bütün diqqətini ora vermək. Olar, olar. Və dünya azərbaycanlıları da günü bugününə qədər. Mən sizə deyim ki, Azərbaycandan daha çox dünyada yaşayan azərbaycanlılarımız bu verilişə baxırlar. Həm dinləyirlər canlı olaraq, həm də YouTube-dan, mən görürəm ki, baxış sayı azalır. YouTube-dan da köhnə. Bəli, bəli, bəli. O da Tarim Əlmi, çox sağ olsun. YouTube-a o çox zaman qoyur, onun oğlu Savalan qoyur. Çox sağ olsunlar, təşəkkür eləyirəm. Və hələ dünən də mənə bir zəng gəldi. O, orada da bizim bulaq verilişini çox bəyənirlər, çox tərifləyirlər. Bulaq bilirsiniz nə deməkdir? Bulaq verilişi, o bayaq mən bir ifadə işlətmək istədim. O okeana baş vurarsan, okean dərindir də. Gedir, gedir, dib görsənmir. Bax, bulaq verilişi mən ona bənzədirəm. Çünki bizim folklor, xalq yaradıcılığımız o qədər zəngindir ki, nə qədər okeana baş vurursan, dibinə gedib çıxa bilmirsən. Sadəcə bugün bu xalq yaradıcılığı ilə məşğul olan, bilmirəm, institutlar var, vaxt var idi, var idi. Bizim böyük alimlərimiz var idi, böyük ədəbiyyatçılarımız var idi. Bugünləri biraz kasadlıq çəkirik. O kasadlıqdan yola çıxıb bir sual vermək istəyirəm sizə. Buyurun. Rolun böyük işçi olmur, bunu hamı deyir. Rolun böyük işçi olmur. Rol aktyora təqdim olunursa. Bəli. Aktyorun böyük işçi olur, deyirlər. İndi biz kimlərin böyüklüyünü bu sənətdə hiss edirsiniz ki, itirmişik? Kimlərin böyüklüyünü, kimlərin böyüklüyünün əskiliyini hiss edirsiniz bu sənətdə? Mən müasirlərim olan tərəf müqabirlərimdən götürmək istəyirəm birinci. Mən tərəf müqabirlərim, demək olar ki, Azərbaycanda ən böyük belə qüdrətli aktyorlardan mən tərəf müqabil olmuşam. Həsən Ağa Turabovna, Yaşar Nuri ilə, Eldəniz Zeynalovna, Siyavuş Aslanla, Səməndər Rızayevlə, Rafael Dadaşovla, ya Rəbbim, Telman Adıgözəlov, İlham Əskərov.
xanımlardan Nəcibə xanım, Məlikova, Hökmə xanım, Qurbanova, Məhliqə xanım, Sadıqova, Sofa xanım, Bəsirzadə, Mirvari xanım, Novruzova, Ətaya xanım, Əliyeva. İlahi nə qədər idi, nə qədər idi, nə qədər bunların məktəb idi hərəsi. Biz onlardan öyrənə-öyrənə. Bax, o gün, bu günləri onların yoxluğu Azərbaycan teatrına, əlbəttə ki, mənim gördüklərimi deyirəm, amma məndən onlardan da qabaq olub, böyük sənətkar var. Bayaq bir ifadə işlətdim, ötür-ötür. Hə, onlar ötürüblər, biz də ötürməliyik, amma biz kimi ötürəcəyik? Bu biraz aksiomadır. Hə, o sənətkarlar, bilirsiniz, hər dövrün bir aşığı var da, belə bir ifadə var. Yəni, ola bilsin ki, bəzən deyirlər ki, onlar köhnə məktəbidir, onlar pafosla danışırdı. Bilirsiniz, o dövrdə pafos lazım idi, o dövrdə elə idi. Ona düşünürəm ki, çox özür istəyirəm, çox özür istəyirəm. Həmin dövrdə onlar o qədər sənətkar, o qədər profesional idilər ki, onlara pafos lazım idi, pafosundan eləyirlər. İndiki dövrdə olsaydı, bəlkə pafos lazım olmasaydı, monotonluq lazım olsaydı, onu da profesional şəkildə, profesionalcasına eləyirlər. Çünki müasir, müasir teatrın tələblərinə uyğunlaşacaq da var. Peşəkarlığı üçün il lazım deyil, dövr lazım deyil. Peşəkar hələ həmişə peşəkar olmalıdır da. Onun üçün heç bir atmosfer lazım deyil, tamaşaçı. Yəni, oyun tərzində müasirləşmək lazımdır. Müasir oyun tərzi. Bir də söz var, deyilə, dünya standartlarına uyğun. Mən bu sözü bəyənirəm. O dünya standartlarına uyğunluq bilirsiniz nə deməkdir? Yəni, Azərbaycan teatrına bugün dünyanın hansı nöqtəsindən gələn tamaşaçı varsa, baxsın, bəyənsin, sevsin. Bax, budur müasirlik. Səidə xanım, son sualım. Bu verilişdə təbii ki, son sualımı ünvanlamaq istəyirəm sizə. Tarix boyu, tarix boyu. Atalar və oğullar problemi olur. Bu sənətdə yaradıcı, xüsusilə müğənnilik, aktrisalıq sənətində də olur ki, atalar və qızlar problemi olur. Atalar olur. Və qızlar, bəli. Məsələ burasındadır ki, bu sizin verişimizin sonunda, podcast bakımının sonunda bir tövsiyə xarakteri də daşıya bilər. Və fikirləriniz də həqiqətən maraqlıdır ki, sizdə də olubmu belə bir məsələ və yaxud indi bu problemi yaşayan qızlara, valideynləri ilə bu sənətə yönəlmək istəyən xanımlara nə tövsiyə edirsiniz? O atalar və qızlar dediniz, qoyun elə atalar və oğullar qalsın. Ola bilər ki, qızlarını sənətdə görmək istəməyən atalar var. Mən onu o cür. Çünki atalar və oğullar çox dərin bir... O sözsüz. Dərin bir... Mən bu sənətlə onu... Sənətlə atalar və qızlar demək istəyirsinizsə, aydın məsələdir ki, çox atalar, qardaşlar istəmir ki, qızları bu sənətdə olsunlar, bu sənət camiyəsində olsunlar. Yəni, ailə məsələsi var, qızları ailə qurmaq biraz çətin olur. Amma hamısı boş şeydir. İnsan özündən çox şey asılıdır. Mən 45 ildir bu sənətdəyəm. Biraz pis çıxar bəlkə də mənim özüm haqqında bu cür deməyim. Mənim adıma heç bir ləkə yoxdur. Yəni, o ləkə ona görə yox ki, belə, ay mənə ləkə vurmayın, yox. Sadəcə mənim həyatım, yaşam tərzim düz olub. Ailəmdə var, evladımda var. Yəni ki, hər bir insan ailəsi olmalıdır, evladı olmalıdır. Burada nə var ki? Sözümün canı odur ki, insanın yaşam tərzi düzgün olmalıdır. Ona görə onu atalar və qızlara gəlin bölməyək. Çünki bizim çox qeyrətli qızlarımız var. Ataları onlarla fəxr eləyən qızları var. Mənim də atam mənimlə sonralar fəxr elədi. Baxmayaraq ki, istəmirdi mən bu sənətə gəlim. İstəmirdi. Amma sonradan deyirdi ki, mən filan kəsin atasıyam. Ona görə onu qazanmaq üçün gəlin ataları, ataların necə deyələr də, başını aşağı salmayan, hər barədə, hər sahədə, mütləq deyil ki, aktrisi olsun, hər sahədə. İnsan var ki, nə deyim sizə,
başını bağlayır kadınlar görürüm, cavan, gözəl kadın. Başını bağlayır, bir dənə burnu görsənir ki, hava qəbul eləsin, küçə süpürür. Mən onu, valla, ən qeyriyyətli kadın sayıram. Utanır da, istəmir ətrafı görsün. Amma onunla belə düz yoldadır, ailəsini dolandırmaq üçün heç bir çətinlikdən qorxmur. Mən o qadına, qadınla fəxr eləyirəm. Hər bir sahədə belə qadınlarımız var. Ona görə, hərdən belə bir söz mən işlədirəm, öz aramızda danışanda deyirəm, onun günahları varsa, o dünyada o cavab verəcək, mən onun əvəzini verməyəcəm ki. İnsan onu düşünməlidir. Yaşam tərzim də ki, mənim şəxsən çox sadədir. Həmişə istəmişəm adıma layiq, nəslimə layiq yaşayım. Yəni insan yaşayanda da elə yaşamalıdır ki, birinci özünə dəyər versin, sonra ətrafındakılara, sonra da çox böyük, nə deyim, məfhum deyə bu. Vətəninə, yəni öz xalqının adını layiq tutmalıdır da. Harda olursansa ol, öz adını o qədər dərin tutmalısan ki. Çünki bir nəfərlə millətin adına ləkə də gələ bilər, fəxir də gələ bilər. Gəlin o fəxirlərdən olaq da. Biz də bu günləri kollektiv olaraq şəxsən öz adıma deyirəm, mən həmin o fəxirlərdən oldum. Çox sağ ol. Siz sağ olasın tamaşaçılarla. Tamaşaçılarıma arzulayıram ki, bax mənim kiminsə qəlbində, mən balaca da olsa yeri varsa, mən özümü çox xoşbaxt sayıram. Əgər lazımamsa, mənim sənətimlə o qəlblərə yol tapa bilmişəmsə, inanın ki, mən heç vaxt İstəmərəm ki, o qəlblərdən çıxam. Yəni, hərəkətimlə, tutduğum işlə, yaşadığım həyatla, günü bugün də oynadığım rollarla, orada sizin qəlbinizdə mənə həmişə yer olsun. Xalqımı çox sevirəm. Mənim xalqım kimi dünyada gözəl bir xalq, ikinci bir xalq tanımıram. O qədər sevirəm. Yaxşını da sevirəm, pisi də sevirəm. Pis yoxdur.